Salam, sabahınız xeyir. Bugün üzüm gülmür. Zərtizdən dişi hazırlaşmalıyım, ama üzüm gülmür. Çox xahiş edirəm, aksanı dayandırın. Aksanı dayandırmasanız, birazdan məni cinayətkar elan edəcəklər. Birazdan məni oğru, yalancı, saxtakar, müəllim adına layiq olmayan biri kimi qeyd edəcəklər. Xahiş edirəm. Dayandırın aksanı. Hamınız məni pisləməyə başlayın. Övladlarım yazıqdır. Çox xahiş edirəm. Mən özümdən qorxmuram. Özümü saxlaya bilmirəm artıq. Mənim nələr çəkdiyim. Üzüm gülə bilərdi, amma artıq gülə bilmirəm. Mən indi məktəbə necə gedəcəm onu bilmirəm. Çox xahiş edirəm, aksiyonu dayandırın. İstəmirəm. Yazın Leyla müəllim işdən azad edilsin. Leyla müəllim işdən azad edilsin. Bu cür yazın. Çox xahiş edirəm.